Deyirəm, ay Allah, nə yaxşı qismət oldu. Qismət oldu, bizə də gəlib öz işğaldan azad olmuş torpaqlarımızı görmək. Görün də bu evin sahibi. Görüb nə hisslər keçirir. 30 il idi bu torpağın həsrətini çəkirdi. Bu diyarın həsrətini çəkirdi. Və 30 ildən sonra öz evimizi, ata yurdumuza qayıdandan sonra insan elə bu gördüyünüz bu ağacı da qucaqlayıb bağrına basmaq istəyir. Yaxşı ki, evimizə qayıtdıq.